Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Prezidenti Serj Sarkisyan Cenevrədə növbəti dəfə görüşüblər. ATƏT-in Minsk qrupunun həmsədrlərinin himayəsi altında keçirilən görüşdə Ermənistan Xarici İşlər Naziri Edvard Nalbadyan və Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarov da iştirak edib. Kanal 13-ün Azərbaycan Xarici İşlər Nazirinin mətbuat xidmətinə istinadən verdiyi məlumata görə görüş konstruktiv mühitdə keçib. Prezidentlər danışıqlar prosesini intensivləşdirmək üçün tədbirlər görməyə və təmas xətti boyunca gərginliyi azaltmaq üçün əlavə addımlar atmağa razılaşıblar. Həmsədrlər çox uzun fasilədən sonra baş tutan bu birbaşa danışıqlardan razılıq ifadə ediblər. Onlar Dağlıq Qarabağ münaqişəsinin danışıqlar vasitəsilə həlli üçün tərəflərlə işləməyə hazır olduqlarını bildiriblər.